Hər vaxtınız xeyir olsun, əzizləyicilər, məzəli olanlar başlayır. Bugün də çox maraqlı, gülməli və məzəli olanlarla qarşınızdayıq. Gəlin, başlayaq. Siz məzəli olanlar verilişinə Fitoil Qarazıra yağının sponsorla baxırsınız. Diqqətinizə çatdırım ki, qarazıra yağı bədəndə immuniteti bərpa edir, qan dövranını yaxşılaşdırır, sağalma zəraların sağalmasını sürətləndirir, xərçəng xəstəliyinin əmələ gəlməsini əngəlləyir, əsəbləri sakitləşdirir. Fitoil qarazıra yağı keyfiyyətli herbaflora məhsuludur. Özünüz sınayın və əsl fərqi hiss edin. Balacaları inandırmaq çox asandır. Onlar hər şeyə inanır. Oh my goodness. Where'd it go? Oh my goodness. Biri ifa eləyir, biri oynayır. Yaxşı ola gedirlər. Təbiət oyanır. Çaylar daşır, quşlar cəh-cəh vurur. Hamı bahar əhval rüyasına köklənir. Bahar gəlir. Elə dəhşətli hadisə baş verməyib, sadəcə telefon zəng çalır. Texnologiya inkişaf edir, lakin insanlar onunla ayaqlaşa bilmir. Thank you.
balaca anasına kömək eləyir. Qabları yuyur. O qabları yuyub qutarandan sonra isə anası da onu yuyacaq. Əsl hovuzdur. Game ball. Üz nə qədər istəyirsən. Ya səbir, bir də. Çətin məsələdir. Gözlənilməz vəziyyətlərə həmişə hazır olmaq lazımdır. Çünki onlar gözləmədiyiniz anda sizi yaxalaya bilər. Xatırladaq ki, siz Məcəlli Olanlar verilişinə Fitoil Qarazirə yağının sponsoru ilə baxırdınız. Min bir dərdin dərmanı olan Fitoil Qarazirə yağı keyfiyyətli Herbaflora məhsuludur. Özünüz sınayın və əsl fərqi hiss edin. Bizdən isə bugünlük bu qədər. Növbəti buraxılışlarımızı izləyin. Siz də maraqlı vayanlar, zarfatlar və gülməli hadisələr çəkib bizə göndərin. Bunun üçün Instagram və Facebook vasitəsilə əlaqə saxlayın. Efirimiz isə reklamlardan dərhal sonra Elvin Baskalının təqdimatında ana xəbər buraxışı ilə davam edəcək. Biz isə hər gün burada olacağıq. Siz də gözləyirik. Ümidlə, görüşmək ümidi ilə. Sağ olun.